Yolda hadisə baş verəcək. İki maşın toqquşacaq və iki nəfər vəfat edəcək. Onlardan biri də Aytən olacaq. Oğlan dəli olur. Yaşlı kişiyə 100 dənə sual verməyə başlayır. Nə edək? Bəs bunu biliriksə, əgər onu qurtara bilərik, deyilmi? Mən gedim onun yanına, qoymayım rəfiqəsi gilə getsin, evdən çıxmasın. Onda ona heç nə olmaz yəqin ki, elə deyilmi? Yaşlı kişi, yox oğlum, bu yazılıbsa artıq heç nə etmək olmaz. Olmalıdır, deyir. Elnur, yaxşı, bəs onda bunları mənə niyə danışdın? Niyə dedin? Niyə məni dəli elədin? Yaşlı kişi, əslində sən istəsən onu ölümdən xilas edə bilərsən, deyir. Oğlan, bunun üçün nə etməliyəm? Bunun üçün sən 3 şeydən keçməlisən. Həyatının 3 əsas faktorunu qurban verməlisən. Bunlar sənin səsin, eşitmə qabiliyyətin və görməyindir. Bu zaman qız sağ qalacaq və sən də sağ qalacaqsan. O səni çox sevir. Onun yanında olacaqsan, sənə Aytən baxacaq. Narahat olma. Sadəcə sən nə danışa biləcəksən, nə görə biləcəksən, nə də eşidə biləcəksən. Oğlan dəli olur. Yaşlı kişi ayağa qalxır və deyir ki, bunların olmamasını istəyirsənsə, sabah bu vaxt bu yerə gəl. Bu vaxt eyni yerdə mənimlə görüş. Dediklərimi qurban verəcəksən və qız da yaşayacaq. Sağ qalacaq. 6-cı gün Elnur bu parka gəlməli idi. Amma düşünür, çox düşünür. Nəhayət ki, Elnur parka getməməyə qərar alır. Və üstündən 2 gün daha keçir. 1-ci gün axşam vaxtı Elnur qəsdən qızı özü qarşılamağa gedir ki, bəlkə ona heç nə olmasın. Amma həqiqətən də qız yolu keçərkən Elnurun gözünün qabağında hadisə baş verir. Eyni o yaşlı kişinin dediyi kimi qız ölür. Dünyasını dəyişir. Onun səhəri günü Elnurun evinə bir məktub gəlir. Məktub Aytəndən idi. Amma 6-cı gün yazılmış məktubu idi. Sadəcə indi gəlib çatırdı. Elnur məktubu açır və oxumağa başlayır. Məktubda yazılır. Əzizim Elnur, özün də bilirsən ki, mən səni çox sevirəm. Bəlkə də sən bu məktubu oxuyanda mən artıq həyatda olmayacam. Çünki mən 6-cı gün parkda oturub dincələndə bir dənə yaşlı insan mənə yaxınlaşdı. O səni də, məni də sanki tanıyırdı. Bizim keçirdiyimiz bütün günləri mənə bir-bir danışdı. O kişi kimdir bilmirəm, amma mənə dedi ki, 1-ci gün saat 11-də sənin sevgilin Elnur vəfat edəcək. Onu ölümdən qurtarmağın bir yolu var. O da sən canını qurban verməlisən. Sən yaşamayacaqsan, amma o yaşayacaq. Mən də dayana bilmədim. Razılaşdım. Bağışla məni. İndi mən həyatda olmasam da, amma bilirəm ki, sən yaşayırsan. Həyattasan. İnan, o qədər çətindir ki, bu məktubu yazmaq. Biləsən ki, 1-ci gün vəfat edəcəksən. Ölümünü bilmək necə də insana çətindir. İndi bu saat məktubu sənə ağlaya-ağlaya yazıram. Bəlkə də gözyaşlarımı hiss edirsən. Axı, mən səni çox sevirəm. Bizim hələ həyatda çox planlarımız var idi. Bir-birimizə nələr söz vermişdik. Amma eybi yox. Tək ki, bilin ki, sən yaşayırsan. Sənin bu saat yaşamağını bilmək mənə dünyalara dəyər. Mən isə səni həmişə sevmişəm və sevəcəm də. Oğlan bütün olanları başa düşsə də, amma artıq onu öz yanından çox sevən Aytəni həyatda deyildi.